Salam əziz dostlar. Bu gün sizə maratonumuzun 3-cü gününü çəkəcəyik və elə isə keçək maratonumuzun 3-cü gününə. Həyat bir hədiyyədir. Sən də hədiyyə olduqdan sonra istəklərinə çatasan. Sən də hədiyyə olduqdan sonra xəyallarına çatasan. Sən də hədiyyə olduqdan sonra möhtəşəm olasan. Sən də hədiyyə olduqdan sonra ideal olsan, sən də hədiyyə olduqdan sonra başqa birinizdə yaşamayacaqsan, özünü kəşf edəcəksən. Sən də hədiyyə olduqdan sonra özün öz nailiyyətlərindən sevinəcəksən. Sən də hədiyyə olduqda uğur va doğru çatasın. Sən də hədiyyə olduqda toplumsal yaşanmayacaqsan və sən də bir hədiyyəsən. Sənin hər günün bir hədiyyədir. Hər yazdığın yeni bir tarix Yenə bir hədiyyədir. Hər yeni bir gün yeni bir hədiyyədir. Hər bir yeni bir uğur yeni bir hədiyyədir. O zaman beynimizdən neqativ enerjiləri çıxardaq, ataq. Pozitiv enerjiləri yükləyib bədənimizə və beynimizə, bütün hədiyyələrimizə, bütün istəklərimizə çataq. Amin. Mən Üfüq Təşkilatı-nın rəhbəriyəm. Sən də mənzumda təlimçi kimi çıxış eləmək istəyirsənsə 051 777 1937 nömrəsinə əlaqə saxlaya bilərsən. 051 777 1937 nömrəsinə əlaqə saxlaya bilərsən. Mən Üfüq təşkilatının rəhbəriyəm. Ə əgər istəsəniz, yəni ki Nüranə xanımdan da faydalanıb bilərsiniz. O zaman sizə mənə müraciət edəsəniz, əlbəttə siz də Nüranə xanımdan faydalanıb bilərsiniz. Nüranə xanım özü mənim öz ən doğma adamımdır, bacımdır. Həqiqətən Nüranə xanıma da, Nüranə bacıya da öz təşəkkürümü edirəm ki, öz məlumatları ilə, öz bilgiləri ilə Məni bu yola doğru apardı. Nüranə Vaziyada öz təşəkkürüm edirəm. Onun əziyyətində qiymətləndirirəm. Həmişə Nüranə başımın yanında. Eee, məni izlədiyiniz üçün sizə təşəkkür edirəm. Mənə abunə olduğunuz üçün sizə təşəkkür edirəm. Mənə like atdığınız üçün sizə təşəkkür edirəm. Həm sərin sahənd kanalımın böyüdüyü üçün sizə təşəkkür edirəm. O zaman hər zaman izləyin. Hər zaman abunə olun. Hər zaman like atın. Hər zaman sizin sahanızda kanalım böyüsün. O zaman aşkla qalın, sevgi ilə qalın, tutqu ilə qalın. Allah'a əmanət olun. Marafonumuzun 3-cü günüydür.